dərdim yaşa. Gidə göydə bilsin, mənim ürəyim sənsən. Dərdim mənə gəlsin, mənim ürəyim sənsən. Gidə göydə bilsin, mənim ürəyim sənsən. Dərdim mənə gəlsin, mənim ürəyim sənsən. Sən məni kə qoyan mələfkəni Yaroslav xalxı oynaya bilirmiş, fikir yoxdur. Yox, mən Ezneli bildim, oynaya bilmirsiniz. Hörmətli surva üzvləri, bir gözəl sağlıq yeni qeyd eləyək. Bir dəqiqə sizdən bir şey xahiş eləyəcəm.
həmişə tamad olanda oğlan öyü olsa, qız öyü olsa da, olsa deyilə bizim sağlığımızı ne içmişsiniz? Sizin sağlığınız məndən sonra içəcəm. Sürfü dağı da bilməzəm, elə də sürfə keçərlərini. Mən bir kərə əmi oğlu ilə bir ən göyüş eləməliydim ki, sabahki gün, of da oy olmasın o gün selə toyu. Ay sağ ol yadımda da. Sağ olun. Mən bir gözəl sağlık yerini kimi istəyirəm. Mən kimi istəyirəm bizim balaların arzu diləyini sağlığını. Gözəl qardaşlar. İnsanlarımız yaşa bax balaca balaca olan vaxtından arzu diləyi ol ürəyində. Kim maşın istəyər, kim toy istəyər, kim xeyir iş istəyər, kim sünnet istəyər. Kimsə bugünkü gündə arzu diləyi var idi. Öz bacısının qızında belə oynayıb, toyunda oynayıb deyib gülmək istəyirdi. Ərinət bir dəqiq birəl. Bugün gözəl qardaş, gözəl dayısan, Allah sənin canını sağ eləsin. Gözəl balan arzun diləyin idi ki, bugünkü gündə nə biləm, dərləyəcəm, oynayacağım, nə biləm, bir xeyir işində iştirak eləyəcəm. Allah bugünə bizi çatdırırsa, çox şükür deyirəm bugünkü gündə. Allah sənin canını sağ eləsin. Mən kimi istəyirəm o gözəl balalarımızın arzu diləyini sağlığına. Allah sizin canını sağ eləsin. Arzularınız, diləyinizi Allah ürəyinizdə qoymamış olsun. Həmişə, bugünkü gündə arzunuz, diləyiniz var idi, toyunuz yaxınlaşsın, toyunuz olsun, bugünkü gündə var. Gələcəkdə sizin arzunuz, diləyiniz, balalarınız bir də can sağlığı olsun. Renatım, sən də Allah canını sağ eləsin, bugünkü gündə iştirak eləyirsən, iştirak eləmiş ol günəndə. Deməyi, gülməyi arzunu bugünkü gündə çatdın. Heç olmasa bir arzumuza çatırıqsa, çox şükür Allah'a. Gənə deyirəm öz bacın qızını, yeznəni təbrik elə bugün, ondan sonrasında oyun da səndir, ürəyin nə istəyir, onu qayrı bilərsən. Təbrik olun, atam, xoşbaxt olun. Həmişə mutlu olun. Çox sağ ol, ver, güzəl duş. Çalıb torpağına xəbər apar İki burda darıqan bir nəfər var Küləy bonu çalıb torpağına xəbər apar İki burda darıqan bir nəfər var Oralarda qalıb sevdiyim məni Onu düşünmək ilə keçir hər günü Oralarda qalıb sevdiyim məni Onu düşünmək ilə keçir hər günü Gürcistanlıdır, yüreğime canlıdır
qəlbinin dadında.
oğlum. Çok sağ olun, çok sağ olun. Güzel dayısı. Bağışlayın atam. Çok güzel yakışladın. Hamınız can ciğersiniz, hamınız benim canımsınız. Ha, onu bilin. Atam. Surfamızda o boyda damla var. Özdü ben bilen dayısı benden geç gidecek. Gene oynayacak ahırda. Hürmet surfacılar bir güzel sağlık yanı giydi eyleyek. Stekanlarımızda var mı nesa? Çakır yoktu mu orada? Çakır. Hürmet surhozları. İlgar kardeşim, güzel kardeşler gelin ikiniz de buraya alın bir dakika. Sehna. Bak sonra demeyle ki şavan önü sağlayın, içine, nanın önü sağlayın, içine birinci. Baştan Zakir'in sağlığını içtim, şimdi gelin sizin sağlığınızı içerim. Gelin bir dakika buraya alın. Kaneşli stekanlarla gelin. Hem stekanlarla gelme korkursunuzsa problem yoktu. Toynağının önünde ama biz sabırlı insanlarız. Bu gene geldi, elimini aldı, ekşi sağlığımı. Gelin ver gelin görün yani. Sağ olun, Allah sizin canını sayılasın. Hemen şeylediğimiz bir şeyler var. Bak güzel insanlarla rahmetli emim sağ olandan da siz taraflara hemen şey derdi de arvah terve derdi. Paşkurar geldi derdi çubahçadırın derdi. Öyle derdi oradan da. Ben içmek isterim her ikinizin sağlığınıza. Sizin ailelerinizin sağlığını. Oradan buraya geldiğinize göre. Ben bilen yüreğine, canla, başla. Gelvez mamanızın oğlunu tebrik edirsiniz. Oradan da güzel bir şeydi. Elimeliyik de her anımız bir yerde. Allah size can sağlığı versin uzun ömür. Oynamaya çıkacak cavanlar. Hele böhlerdi. Allah sizin canınızı sağ olasın. Güzel günler hazırlayacağım sizlerin aylarınızda. Bugünkü gün de benim emoğlu gelip tebrik edersiniz. Sizi de ben tebrik edeyim. Bir öz mamanızın ailesi kimi, bir öz can ciğerleriniz kimi. Valla yeri gelse savagatan söz derim, savagatan sağlık içerim. Yeter ki burada cavanlar, kardeşler hemşe geceden bizimle otursunlar. Sağ olun, sizin sağlığınız olsun. Ailenizle bir yerde, istediğiniz insanlarla bir yerde çok sağ olun. Can sağlığı derim her anınıza. Çok sağ ol, hürmetli tamada. Bizim bu iki gül balanın Allah canını sağ eylesin. Arzumuz, bizim birce arzumuz var. Bu güzel gül çiçekler, derim, yüreğimde o kadar doludur ki, demekle de açattırabilmem. Ben size arzu edeyim ki, iki gül çiçek, iki güzel balamızın sevgisi, muhabbeti yerden neyinki ulduza kadar ondan artık geçmiş olsun sizin bu sevginiz, bu muhabbetiniz. Size arzu, dilek, muhabbet, hoşbahtlık, dünyada ne nimet var hamısını sizinle arzuluyorum. Желаю вам счастья, добро, желание, что у вас есть на свете, все хорошо. Allah sizleri hoşbaht eylesin. Allah canınızı sağ eylesin. Allah hoşbaht eylesin sizi. Çok sağ olun. Ailelerinizle bir yerde her amızın sağlığınızı içmek istiyorum. Allah canını sağ eylesin. Problem yok da zaten.
сжимала, все сжимала. Мое сердце так прежде не сжималось, не сжималось. Непонятно, как это оказалось, оказалось, что любовь пришла, сердце загадало, загадало. Быть вера невероятно, но жизнь это лишь о любви кино. В этой истории все решено давно. Dalinə bir zəkazımız var, o mahini oxuyun. Dalinə sağlıq dəyəcəyik. Canını xaşinə. Ama
Şirvan'ın Şirvan. Azaki. Şavon önüne daha içim kalmadı ne? Atural. İndi atam bütün hem uşaklarını başına yığ buraya alın amaz. Ama oğlum. Adam sen aileni tebrik elmetini tut Tomsk'dan gelip. Kulağa bir dəqiqə. Gəlin o bilsəm uşaqlardı Vladi Qafqazdan gələnlərdi gəlin. Əmə oğul, mən bir kər Tomski getmişəm. Dedi gəl gözəl oğlanlar. Bir kər Tomski getmişəm origidən deyili bildim daha torpaq yoxdur. Adamlar el uzaqdı yaşayır. Amma ona baxmayaraq bugünkü indi gəlib sənə ailəni təbrik elməliflər. Mən öz canlarım, ciyərlərim Vladi Qafqazdan da böyürüm dedilər. Mən öz ballarımın sağlığını ikisini bir yerdə orada hardan gəlsə məni vermir. Bütün nanın öyünü sağlığını içmək istəyirəm. Bütün, elə budur mələ hamsumsun. Sən hariyə gedib şavın öyə gələndi, başda dururdum. Gözəl ballara bir gözəl balca hekayədən işləyəcəm. Biraz bəri gəlin, bəri yığışım. Deyirəm, Şavon öyü həm qurtardısa, biz savurlu insanları xıstanın öyü, deyirəm, bizə biz... Hani nə surfa, heç kim görmürəm. Gözəl qudalardan bir dəqiqə, elə də mən bilən heç kim daha yoxdur aynı surfada. Elə bilirlər, sizin sağlığınız da, axırda onun üçün içirəm ki, böyrümdə olan heç olmasa. Tural, bir gözəl sağlıq dəyə atam. Arif, sən nanın önündən dörsəm. O da anrad deyib. Bir insan var imiş. Bir dəqiqə mə ol, qulaq asırıq nə hamımız. Bir insan var imiş, səhrada gedirmiş. Uzun yolculuqdan sormasına... Bax, indi mənə söyündürdünüz. Uzun yolculuqdan sormasına insan susuyur. Gözəl qudalar bir dəqiqə qulaq assın. Bu, hər iki ailəyə aid olan bir şeydir. Biraz ənlənin, biraz ikiləndirin suyu. İnsan biraz gedir, suyu qurtarı susuz deyir. Səhrada bir də gözəl yaşıl bir ağaca rastlaşır. Ürəyindən keçir ki, bu yaşıl ağaçdan mən bir... Azakir, Şavan önündən bir adam qalmışsan, gene avur eləyirsən bizi. Adam ağacı yaxınlaşır, deyir, mən nə tərdə eləsəm, bundan bir istikən su alıb içməliyəm ki, ölməyim. Yaşıl yarpaqları yaxınlaşır, deyir, yarpaq, belə gözəllik var səndə, mən bilən səndə heç olmasa bir istikən su olar, bana bir su versənə. Yarpaq deyir, mənim ixtiyarım yoxdur gözəlliyimə baxma deyir. Məndə putaqlar var deyir, putaqdan istə. Adam suyu putaqlardan istəyir. Putaq da deyir, mənim uzunluğuma baxma deyir. Mən deyir, suyu deyir,
Mən verə bilməzəm sağa. Göydən vardır, göydə eynisi sözü deyir, deyir mənim göydən bu yekəlikdə olmağına baxma, suyu mən verə bilməzəm deyir. Deyir bu gözəllikdə mən suyu hardan ala bilərəm ki, mən içəm, davam eləyəm yoluma, ölməyəm. Deyir bu göydüyü saxlayan bir kökümüz var deyir. O kökümüzdən istə deyir. O bərt kökümüz haskin neçə metrələrdə aşağıda suyu çəkir, o da bizim həng böyüyümüz deyir. Mən içmək istəyirəm o möhkəm duran kökün sağlığına. Hər iki tərəfli. Bax, gözəl oğlanlar var burada. O kökün sağlığına ki, hasının üstündə biz dururuq. Atalarımızın bir qobud sözü olub deyir, balbanın üstündə cencər bitməz, cencərdə də balba bitməz. O köklərin sağlığı olsun. Duralım. Sənin sağlığın olsun, sən uzaqdan gəlmişsən. Mən bu balalarım Vladikavkazdan gəlib. Esenduqdan gələn bacım var, bacı oğlu var. Ham uzaqdan gəlib. Hamımız bir kökə qulluq eləyirik. Orada bizim təzə qudalarımız, yenə öz kökümüz var. O kökün də sağlığı olsun. Bu yekə köklər bir əşif, daha güclü olmalılar. Hər hamımızın sağlığınızı içmək istəyirəm. Allah canınızı sağ eləsin, uzun ömür. Gözəllik, şirinlik, bu mehribanlığı siz heç bir dəqiqə olsun unutmayın. Sağ olun, sizin sağlığınız olsun. Qıraqda həmkəni kimlərimiz yoxdur mu? Hər hamısı qulağı cıngıldamış olsun. Bilsin ki, bu gündə nanın öyündə toy var. Hamısından arzulayıram ki, bugünkü gündə gəlib bizim böyrümüzdə dursun. Nə bahasını oğlu olsun. Hər hamımızın sağlığınız olsun. Bizim gözəl kökümüzün sağlığı olsun. İndi təbrik eləyin özünüz. Ay, Cəfər, gənə təbriyə çıxdım, atəm. Canınızı Allah sağ eləsin. Birinci yerdə can sağlığı, ikinci yerdə bir-birinizi baş üpmək. Xoşbəxt olun həmişə. Xoşbəxt olun, atam. Xoşbəxt olun, atam. Xoşbəxt olun. Ya vas lüblü. Qarış, sevgili olun, çoxlar uşaqlar mənə nəvələr istəyirəm, nəvələr bezdim sizin ağınızdan. Çoxlu oğlan uşaqlar doğum ha. Davay. Öpürəm sizi. Xoşbəxt olun. Xoşbəxt olun. Bizi iki qudaları xoşbəxt edin. Xoşbəxt olun. Əmə oğlu. Örmət, tamam da Allah can sağ eləsin. Doğrudan da çox gözəl sağlıq içdin. Bugünkü də gənə arzu eləm o balalara sağlığını, Allah canlarını sağ eləmiş olsun, bütün xoşbəxt olmuş olsunlar. Bundan da çox gözəl bir sağlıq işdir, nağının öyün sağlığını, Allah can sağ eləmiş olsun, bütün yaşayışda. Nağının öyü həməşə yaxşı ol, gözəl olub, bir də mehriban olub. Bəlim, bugünkü də çox balaca azdılar, niyə görünmürlər, Allah canını sağ eləmiş hərəmsinin. Eldə biz burada olmarkən aramızın sağlığımıza Allah canını sağ eləmiş olsun. Eldə xoşbəxt olsun bizim balalarımız. Sağ olun. El olsun. Aramızın kökümüzün sağlığı olsun. İndi siz nədən başlayasınız, hardan başlayasınız onu mən bilməm Tural. Bir gözəl duş. Adını yürekler, sesini küleklen, vaktini dertçe bana
yar olmam. Mən bir gözəli sevmişəm, ondan gözəl yar olmam. Qana gözlər, qana gözlər, nasıl qana, ay qana gözlər. Ah qana gözlər, qana gözlər, nasıl qana, ay qana gözlər. Aldı əqlimi başımla, səndəki o ala gözlər. Aldı ağlını başımla, səndəki o gözəl gözlər. Çölə düşdüm, bağrım oldu yara gözlər. Qara gözlər, qara gözlər, yaşı qara, ey qara gözlər. Qara gözlər, qara gözlər, yaşı qara, qara gözlər. Bir gözəli sevmişəm, ondan yoxdur gözəl gözlər. Aldı ağlımı başımla, aldı məni ala gözlər. Bu
Kurtardınız mı? Bir cazını da diyeceğim. Telefon götürülüp kim götürüp kaçın yerine koysun. Adam burada nasıl getirir ben bilen. Gidipse ben öyle değişitim burada. Ne fark var ben dediğimin? Götüren getirip yerine koyar darıkma. Bacıoğlu oyun var mı? Oynan kurtar onunla da. Göyrek Mercedes kimindi nömrəsi? Tapıldı mı? Sayf olup ne? Bilirdim onu ben sayf olacaktım. Devam edin. Gözler yüzün aynada güzel aynada balada güzel balada aynada güzel aynada balada güzel balada Hey!
yaşak yollarında. Ben doldum kollarında. Vücut beni üşe gönder. Onun saf sularında. Aynada güzel, aynada. Balmada güzel, balmada. Aynada güzel, aynada. Balmada güzel, balmada. Biraz tez başlamışsınız öz aramızda. Hele sağlıklarım var. Cavanlar bir iki sağlıktan sormasın. Hamınız bir adı oynayasınız.